Hamıya salam. Bugünkü mövzumuz ehtimalda siyahlar barəsində olacaq. Hansı növ siyahlar var və necə istifadə olunur, bu barədə məlumat verəcəm. Ehtimalda əsasən iki siyahı növ var. Bunlardan biri UL, unordered listlərdir. Digər siyahı isə OL, ordered listlərdir. Yəni sıralanmış listlər. UL'lər unordered list, sıralanmamış siyahlar. OL'lər isə ordered list, yəni sıralanmış siyahlardır. İlk olaraq başlayaq UL'lərdən. UL'lər qeyd etdiyimiz kimi bunda sıra olmur, yəni sıra mövcud deyil. Necə gəldi istifadə eləmək olar. Əsasən istifadə yerləri kateqoriyaların yaradılmasında, menyuların yaradılmasında çox istifadə olunur. Tipinə görə əsasən, yəni stil tipinə görə belə deyək, default var, zaten başlanğıc olaraqdır. Circle var, dairə, square var, kvadrat, bir də none var. Bunu Go Live-da test edib görsək, belə verək. Go Live-da test edib görsək, ilkin dəyər burada default dəyər gəlir. HTML CSS JavaScript gördüyünüz kimi içi dolu dairədir, disk olaraq. Ondan sonra bizdə circle gəlir. Python Java PHP olan bu içi boş dairədir, yəni circle-dır. Photoshop, Figma, Canva isə square, yəni kvadrat olandır. Bir də bizdə aşağıda görürsünüz element 1, element 2 var, amma burada qabağında heç bir şey yoxdur. Bunlar isə bizdə none-dur. Yəni tipi burada olmadığına görə none kimi gəlir. Bunlar UL-lərdir. Yəni UL-lərin tipləri əsasən dediyim kimi 3 cür olur. Default içi dolu, disk içi boş, bir də kvadrat və none formasında. Bundan sonra bizdə gəlir OL-lər, yəni ordered listlər adlanır. Burada əsasən tipinə görə default dəyər gəlir 1, 2, 3. Burada plan qur, dizayn hazırla, kod yaza baxsaq, plan qur 1, dizayn hazırla 2, kod yaz 3. Misal üçün biz bura gələk, kodu misal üçün yoxla, misal üçün belə bir şey yazsam, burada kodu yoxla olacaq 4. Yəni bura nəyə qədər yazsaq, özü avtomatik artacaq. Bundan sonra bizdə ikinci tip gəlir, A tip, A ilə yazılanlar, yəni böyük A ilə yazılanlar. Bura baxsaq, grafik dizayn, yəni kodda qeyd olunur, web dizayn. Live serverdə baxanda grafik dizayn A, web dizayn B. Misal üçün burada yazaq, Liya, misal üçün mobili match design S eləyək, mobil dizayn olacaq, misal üçün C kimi qeyd olunacaq. Burada nə qədər biz misal üçün artırsaq, siyahı nə qədər uzun olsa, avtomatik əlifba sırasına görə siyahını düzəcək. Ondan sonra bizdə kiçik ilə i ilə olanlar var, yəni belə deyək. Burada da belə 1, 2, 3, yəni lower desə artır. Ondan əlavə bizdə room rəqəmləri ilə də var. Burada room rəqəmləri ilə qeyd edək. Misal üçün OL, bunun içinə birliyi atın. Bura yazın misal üçün rəqəm. Yaxud da bura yazaq misal üçün rəqəm deyil də rəngli karandaş. Misal üçün dərəsi bir şey atın. Misal üçün yazaq bura li pozan li qələm. Burada default dəyər olaraq avtomatik gəlir. Çünki biz burada tip təyin eləməmişik. Gələk biz burada yazaq type-ın. Burada gördüyünüz kimi yuxarı qeyd etdiklərimiz gəldi. Bir də burada room rəqəmləri var. Ona klik eləyən kimi avtomatik save eləsək 1, 2, 3, yəni room rəqəmləri ilə gedir. Misal üçün yenə burada hər hansısa birini artırım. Gördüyümüz ki 4, 5 bu formada artır. Mən aşağıda yoxlanış üçün belə bir şey eləmişdim. Bunlar nədir? Bunlar qeyd eləmişim yuxarıda. İç-içə siyahlardır, nested list adlanır. Yəni bir siyahın içində başqa bir siyah var. Burada gördüyünüz kimi mən iki
bir UL-nin içində 2 siyahı yaratmışam və onların içində də bir yəni UL və li var, iç-içə siyahılardır. Burada görürsünüz front-end var. Yəni default dəyərdə gəldiyinə görə içi doludur, diskdir, həmçinin backenddə. Bunun içində mən bir li açmışam. Hansı ki bu front-end, bir də digər li açmışam, backend. Front-endin içində bir UL, yəni siyahı olmayan unordered list açmışam. Bunu da içində yazmışam HTML, CSS, JavaScript. Backendin də içində həmçinin açmışam. Burada yazmışam Node.js, PHP, misal üçün gəlin mən bura yazsam Java. Gələsəm, misal üçün bura düşəcək Java. Bu yuxarıda şablon olaraq qeyd eləmişdim ki, iç-içə siyahı nədir? Bunu özümüz üçün də yazsaq, buna comment sətrini alaq, gəlib bura yazaq, misal üçün. Bura yazaq, bir UL açaq. Buna tip təyin edə bilərik. Misal üçün style yazırıq, list style tip, bununki olsun dairə. Bunun içinə bir li açaq. Bura yazaq misal üçün kitablar. Burada yazaq misal üçün linin içinə dəftərlər. Düşdü avtomatik. Bu kitablar olan hissənin içinə bir siyahlı, bir də siyahı olmayan, yəni unordered list olaraq qeyd edəcəm. Yuxarıya UL ilə qeyd edək, yuxarıdakı kimi yəni. Bunun içinə bir li açaq. Bura yazaq misal üçün hekayə deyil də misal üçün nağıl, yəni qısa olsun deyə nağıl. Misal üçün yazaq bura şeir. Ondan sonra roman. Gördüyünüz kimi düşdü bura şeir, kitablar, nağıl, şeir, roman. Dəftərlərin də içinə gəlim OL açım, yəni ordered list, siyahlanmış list. Bunun içinə də yazaq misal üçün rəngli. Misal üçün yazaq damalı dəftər. Bir də misal sadə yazaq. Yəni indi özümüzdən yazaq. Burada tip verək buna. A, B, C, böyük A ilə versək A, B, C gedəcək. Kiçik ilə versək də A, B, C. Default olaraq zaten 1, 2, 3 verir. Rum rəqəmi, bir də kiçik I, belə deyə bunlar var. Məsəl üçün mən rum rəqəmi ilə versəm və yaxud da kiçik A ilə verək. CTRL siləsək A, B, C avtomatik verir. Deyək ki, mən bunun içindən gəlim nağılın içindən misal üçün və yaxud da bunun içindən misal üçün rəngilinin içindən gəlim bir dənə də yəni OL açam və yaxud da OL açaq, yəni fərqi yoxdur. Elə OL açaq, OL ilə baş salırıq deyə. OL bunun içindən bir dənə də list açam. Buraya yazaq misal üçün ağ rənglərdən, misal üçün linin içinə qırmızı biraz sarı qeyd edək. Gələk bunun içinə yazaq, type-ını da verək buna rum rəqəmləri ilə versək. 1, 2, 3. Damalının içinə də hər hansısa bir şey yazma məncə ehtiyac yoxdur. Yəni o zaten burada məsələ odur ki, yəni iç-içə nested list baş salmaqdır. Yəni bunun da içinə eyni şey yazıb artırsaq, bunu da misal üçün içinə UL yazaq. Yazaq. Örnək üçün burada indi damalın içinə misal üçün lorem yazım. 2. Burada nə yazacağım bilmirəm ona görə. Bunu artıraq. Burada da damalda avtomatik gördüyünüz kimi artdı. İndi biraz fərqli olsun. Bura 1, nə bilim, misal bura 2, bura 3, bura 4. 1, 2, 3, 4. Buna tip versə yenə. Style, list, style tip. Buna da verək kvadratı. Gördüyünüz kimi bu formada gedir. Həmçinin sadənin də içinə. İlkin yəni təməl olaraq bunlara baş salmaq olar ki, daha doğrusu bunları demək olar ki, biz əsasən menyular istifadə edən zaman UL-lərdən istifadə olunur, kateqoriyalardan istifadə olunur. Yəni videonun əvvəlində dediyim kimi. Yox, əgər bizdə hər hansısa bir siyahı varsa, bu zaman UL-lərdən istifadə olunur. Burada gördükləriniz hamısı bu formada olan, videonun aşağı qismində qeyd edirəm. Yəni zip formasında verirəm, oradan da yükləyə bilərsiniz. Və yaxud da GitHub-da link üçün də verə bilərəm. Amma çox güman ki, zip formasında verəcəm, baxmaq üçün.
Bu aşağı hissə isə bizdə nested listlərdir. Hansı ki onlar iç-içə siyahılar adlanırdı. Gördüyünüz kimi kitablar yaratdıq. Kitabların içində şeir, nağıl, roman yaratdıq. Sonra dəftərlər adında bir dənə yenə list yaratdıq. Onun içinə rəngli, damalı, sadə olaraq böldük. Rənginin içinə isə bir dənə də siyah yaratdıq. Ağ, qırmızı, sarı. Bunun içinə bir dənə də siyah yarada bilər. Yəni bunlar uzanacaq. Bunlar iç-içə siyahlar gedir. Videomuz bura qədər idi. Gələn videoda artıq navigation, ATG barəsində məlumat verəcəm və menyuların yazılmasını göstərəcəm. Gələcək videolarda görüşmək ümidi ilə sağ olun, hələlik.